şəhər Heydərov prospekti mənzil 57 yaşayan Abdullah Bülbül Abdullahoğlu 2-ci qrup Qarabağ əliyəm. Mənim problemim Mingəçevir şəhər icra hökuməti və bələdiyyəsi bax bu əkdiyim ağaçları səhər gəlir sürtəcəklər. Səbəbi məndən sonra obyekti dikəndən, ağacı əkəndən sonra Mingəçevir şəhər bələdiyyəsini işləyən Aşıq müəllim bu obyekti torpaq sahəsini alıb mənə deyir ki, mənim darvazama mane olur sənin ağaçların və sürtüləcək. İndi mənə məktub gəlir ki, Mingəçevir şəhər icra hökuməti və bələdiyyəsi gəlib bu ağaçları sökəcək. Nə səbəbə? Xahiş edirəm mənə köməkliyə edəsiniz. Yaşıllığı zəbt etmək olarmı? Nədən ötəri? Bir darvazadan ötərmi? Bax, kükünər ağacı, çinər ağacı, limon, qoz ağacı. Axı bu yaşıllığı zəbt etmək olarmı? Darvazasını 2 metr çəkməyin dərdindən pul gücünə bu yağış yaşıllıqları məhv edəcəklər. Xahiş edirəm. Bax. Bax. Xahiş edirəm, mənə köməkliyə edəsiniz. Abdullah Bülbül, Abdullahoğlu. Mingəçevir şəhəri Heydərov prospekti mənzil 57. 57-də yaşayıram. 2-ci qol Qarabağ əliyəm. Prezidentə qarşıyam. Bu durumu yaşıllığı sökmək mümkünmü? Xahiş